planlarınız neden ibaret taraflardır? Birincisi icra hakimiyyatında görüşün keçirilməsi komissiya üzvləri indi yaxınlaşırlar. Birlikdə burada görüşün keçirilməsi, iclasının keçirilməsi, sonra da artıq birbaşa əraziyə getmək və orada vəziyyətlə tanış olmaq. Ümumiyyətlə, sizin məlumatlarınızda nə ibarətdir? Gədəbəydə ekoloji problem və insanların sağlamlığı üçün bir təhlükə varmı? Belə onun üçün gəlmişik ki, bu məsələləri burada daha dəqiq öyrənək, ondan sonra hansısa bir təklifləri hazırlayaq. Hələ ki, tezdir bir şey deyilmək. Bizdə olan məlumata görə ikinci tullantıxana məntəqəsinin tikintisinə, gölün tikintisinə icazə verilməyib. Yox, hələ ki, verilməyib əlbəttə, amma yenə də bizim də bura gəlişimizin əsas məqsədi bunlar hamısını birlikdə baxıb, ondan sonra təklifləri verməkdir. Minnətdaram olurlar. Buyurun. Beləliklə, gördüyünüz kimi, Hökumət Komissiyasının rəhbəri, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev artıq Gədəbəydədir. Hazırda o Gədəbəy rayon icra hakimiyyətinin binasındadır. Bir qədər sonra isə komissiya üzvləri və eləcə də sədr Muxtar Babayev Söyüklüdə tullantıxana məntəqəsinin olduğu əraziyə baş çəkəcək, əhali ilə görüşəcək və onların sualları yerində cavablandırılacaq. Eləcə də həmin tullantıxana məntəqəsində o adı çəkilən göldən nümunələr götürüləcək və son rəyi mütəxəssislər verəcək.